Birinci bölümdə dediyim kimi, dünya artıq yeni bir dövrə, yeni bir zəmaniyə girib. Lakin, madəm ki yeni bir dövrə, yeni bir zəmaniyə girilib, biz insanlar bunun fərqində olmalıyıq ki, min illərdir insanlara danışılan nağıllara inanmağa son qoymalıyıq. Bir qurtarıcının gəlib bizi qurtarması, öldüyümüz zaman səhv əməllərimizi şeytanın üzərinə atmağa bənziyir. Belə hekayələrə inanmaq yerinə özümüzü kəşf etməli və inkişaf etdirməli. Ən önəmlisi də özümüzlə üzləşməyimizin lazım olduğunun idrakinə çatmalıyıq. Əgər bu idrakə çatmasaq, bunu öncədən deyim ki, işimiz ağırdır. Əslində bu dünyaya başqalarının düşüncələrinə görə gəlmədiyimizi, dünya adlandırılan bu yolda özümüzü kəşf etmək və özümüzü ortaya qoyma yolu olduğunu dərk etdiyimizdə, yer üzünün bütün qapıları insanların üzünə açılacağını görəcəyik. Bu yolda ölüb-ölüb dirilib və sonunda özünlə üzləşəcəksən. Buna görə, həyatda yaşadığımız müddətcə bu reallığı nə qədər çox tez qəbul etsək, bizim üçün bir o qədər də faydalı olar deyə düşünürəm. Çünki dünyada gördüyün hər şeyi, dünyanda yaratdığını və dünyandan, dünyaya səni özünə əks etdirən bir ayna olduğunu başa düşməyinin artıq tam zamanıdır. İllərə, aylara, saatlara, insanlara, yaşadığın hadisələrə ilişib qalmaq yerinə, özünə dönməli, öz daxili dünyandan baxdığın pəncərəni dəyişməli və vizyonunu daha da yuxarılara qaldırmalısan. Yəni, müqavimət göstərmək yerinə qarşına çıxan dəyişimlərə ayaq uydurmağın sənin üçün daha faydalı olacağını düşünürəm. Ancaq yenə də sən bilərsən, bu dünyanı yaşayacaq olan da sənsən və öz dünyanın qərarlarını verəcək, seçimlərini edəcək olan da sənsən. Lakin, bunu hər zaman xatırla. Hara qaçırsan qaç, ən sonda içindəki özünlə üzləşəcəksən. Dəyişimin və dönüşümün sancısız, acısız, ağrısız olmadığını bilərək özünə qucaq açmağın daha doğru olar. Heç nə əvvəlki kimi olmayacaq. Nə içində yaşadığın dünya, nə də dünyanın içində yaşayan sən. Artıq geri dönüşü olmayan yollar açılıb önümüzə. Yeni bir dünya və yeni bir sən ilə yola davam etməyin üçün həyat sənə deyir ki, yeni bir beynə ehtiyacın var. Əslində başa düşməliyik ki, həyat bizə istədiklərimizi deyil, ehtiyacımız olanı göndərər. Lakin, bizi o qədər özümüzdən uzaqlaşdırıblar ki, istəklərimizi və ehtiyaclarımızı ayırt etməkdə çətinlik çəkirik. Hər kəsin həyatı özünə məxsus olduğuna görə, ilahi sistem bizim nəyə ehtiyacımız olduğunu bilir və ona görə önümüzə çıxarır. Bizi ehtiyaclarımızla qarşılaşdırır. Sən yetər ki, gözünü aç və görməyi bil. Sadəcə onu deyə bilərəm ki, yeni dünyada köhnə heç bir duyğuya ehtiyacımız olmayacaq. Madəm yeni dünyaya girmişik, yeni duyğular şərtdir. Dəyişim, dönüşüm dedim. Bu, hər birimiz üçün keçərli olduğuna görə, bundan ailələr, miraslı olanlar, ölüm təcrübəsi yaşayanlar, böyük şirkətlər, firmalar, dövlətlər də nəsibin alacaq. Çünki indiyənə kimi əlimizdə nə var, nə yox, güc, şan şöhrət, pul, iqtidar, torpaq uğruna xərclədik. Bunu bir bütünü maraqlandıran şəkildə deyil, sadəcə tək özümüzü maraqlandıran şəkildə etdik. Lakin bundan sonra bunun gücünün yavaş-yavaş azalacağını hər birimiz hiss edəcəyik. Dediyim kimi, cəmiyyətlər daha ön planda olacaqlar və hər kəs bir ağızdan, bir hədəf uğruna əllərindən gələn hər şeyi etməyə hazır olacaqlar. Cəmiyyəti idarə altında saxlamaq, kontrol və manipulyasiya etmək çox çətin olacaq. Çünki hər kəsin gözünün açıldığına, oyandığına, aydınlandığına, fərqli bir şuur səviyyəsinə keçdiyinə şahid olmuşuq. Hər önümüzə qoyulan xəbərlərə inanmaq yerinə artıq sorğulamağa və həqiqətləri araşdırmağa başlayacaq. Gizli saxlı heç bir şeyin qalmayacağını və gizlənən, saxlanan hər şeyi həyat bizim gözümüzə soxacaq. Həyat bizə, aç gözünü, sən insansan, bu həyata birilərinə qul kölə olmaq üçün gəlməmsən, reallığını xatırladacaq.
Haqqın olanı almaq üçün qalx ayağa və səsini çıxart deyəcək. Bunun yanı sıra dövlətlər, dövləti idarə edənlər, liderlər, təşkilatlar, mafiyalar daha görünür olsa da, bütün insanlıq başa düşəcək ki, hər birimiz eyni gəmdə gedirik və buna görə millətlər, xalqlar, cəmiyyətlər birləşməyə, bir hərəkət etməyə üz tutacaq. Elm, məlumat, bir bütünün xeyrinə hərəkət etmək, hər kəsin dünya deyilən bir damın altında heç kimin, heç kimdən nə üstün, nə də əksik olmadığının, şuurunda olduğunun idrakində olacaq. İnsanlığa və kollektivə qatdığın dəyərlər səni daha da zirvələrə qaldıracaq. Çünki 2023 və sonrası əldə etdiyin şanın, şöhrətin, pulun, gücün, kariyerin heç bir önəmi, heç bir mənası olmayacaq. Bu, 2023-ə kimi keçərli idi. Artıq bundan sonra belə olmayacaq. Dediyim kimi, bir dövr bir zamana bağlanıb, yeni bir dövr yeni bir zamana açılıb. Yer üzü əsl şeytanlarla tanışacaq. Yer üzündə özünü Allah zənn edənlərin göylərdən yerə böyük çaxılacağını və yerlə bir olacağını hər kəs görəcək. Bilirəm, buna inanmaq indiki şuur səviyyəmizə görə qeyri-müəyyən kimi görünsə də, xatırlamağımızda fayda var ki, inanclarımız nə olursa olsun, bu dünyanın da bir sahibi var. Buna görə, dünyanı idarə edənlərin xalqlar, millətlər, cəmiyyətlər olacağını demək daha doğru olar. Onu da vurgulamaqda fayda var ki, dünya var olduğu gündən bugünə kimi və əminəm ki, bundan sonra da hər zaman ikiliklər olub və ikiliklər olacaq. Yaxşı və pisin savaşdığı bir dünyada bu dəfə yaxşıların birləşdiyini söyləmək daha doğru olar. İnanın ki, o qədər sürətli dəyişimlər baş verəcək ki, bunları indi dilə gətirməkdə çox çətinlik çəkirəm. Dəyişimlərin başında gələcəklərdən biri də artıq elektriklə işləyəcək vasitələri daha çox görüb, digərlərinin tamamən tarix olduğuna şahid olacağıq. Nəqliyyatda itirdiyimiz vaxt daha da azalacaq. Təbii ki, sürətlənən zamanın içində təəssüf ki, qəzaların artışına toxunmaq daha doğru olar. Xatırlamağımız lazımdır ki, istifadə etdiyimiz nəqliyyat vasitələrinin ehtiyat hissələri var. Ancaq, insanın ehtiyat hissələri yoxdur. Diqqətli olmaqda fayda var. Dediyim kimi, artıq dil, din, irq, cinsiyyət, cinsəl tərcih, rəng, insan ayrımı ortadan qalxacaq. Bunun gətirəcəyi fərqli cinsiyyətlər daha da yayılacaq. Artıq ana qarında deyil, laboratoriyada sifariş uşaqlar istehsal olunacaq. Bunun bir çox nümunəsini yaxın keçmişdə, Çində gördük və daha da görməyə başlayacaq. Bilməyənlər və məlumatı olmayanlar araşdıra bilər. İndiyənə kimi dövlətlər insanları idarə edirdilərsə, 2023 və sonrası firmaların, şirkətlərin daha çox insanları idarə etdiyinə şahid olacaq. Firmaların, şirkətlərin dil, din, irq, cinsiyyət, cinsəl tərcihlər, rəng, insan ayrımı etmədən hər kəsə eyni səviyyədə yaxınlaşacağını demək tam doğru olar. Əgər fərqli yaxınlaşanlar olacaqsa, internet və sosial şəbəkələrdə ifşa olmamaq və etibarını itirməmək üçün əllərindən gələn hər şeyin artığını edəcəklər. Bu da o deməkdir ki, internetin və sosial şəbəkələrin gücü daha da artacaq. Yeni sosial şəbəkələr yeni dünya sistemində fərqli qanunlarla önümüzə çıxacaq. Bunu belə izah etmək istəyirəm. İndiyənə kimi saxta profillər açılsa da, yeni dünyanın yeni sosial şəbəkələrində saxta profillər açmaq çox çətinləşəcək. Çünki girdiyimiz sosial şəbəkələr bütün məlumatlarımızı əldə etmək istədikləri üçün fərqli sözləşmələri önümüzə qoyaraq buna nail olacaqlar. Yəni, əslində datalara, məlumatlara çox sahib olan şirkətlər yeni dünyanın gücünü əlinə alacaqlar. Burada videonun ikinci bölümünü tamamlayıram. Yaxın zamanda üçüncü bölümündə görüşərik. Lakin, dəyərli insanlar, üçüncü bölümündə görüşmədən öncə Yeni Dünyanın Yeni Addımları videom artıq sosial şəbəkələrdə yayında. İzləməyənlər mütləq o videomu da izləsinlər.
8 bölümdən ibarət olacaq yeni dünyanın yeni addımlarında daha çox mövzuya toxunacağam. Həm sizlərin düşüncələri mənim üçün çox maraqlıdır, rəylərinizi və fikirlərinizi paylaşsanız çox sevinərəm və sizlər nə düşünürsünüz? Rəy bölümündə bizlərlə paylaşın.